Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Sumqayıt şəhər sakini Qasımova Təzəgüz Ziyadın qızı. Evimin şikayəti üçün sizə müraciət edirəm, hörmətli prezident. 7 ildir müraciət edirəm, çanlıq bir kömək görmədim sizdən. Bugün neçəniz səfər sizə müraciət edirəm, sizdən kömək istəyirəm, prezidentimizdən, vitse prezidentimizdən, bir barəcə devlətimiz var, iki prezidenti var, ancaq heç bir kömək yoxdur. Nə qədər müraciət edirəm, biz utanırıq bu cür müraciət eləməyə. Sizdən heç nə istəmirəm, ev istəmirəm, pul istəmirəm, sosial yardım istəmirəm, uşaq pul istəmirəm, pensiya istəmirəm, heç nə. Bir dənə qanun istəyirəm, qanunla mənim evim məsələsinə baxılsın. Bu boyda qanunsuzluq olmaz, biz Azərbaycanlıyıq, erməni döyülürük. Bu dəqiqə mənim uşaqlarım da, özüm də havadayım. Yox, heç yerdə qeydiyyatım. 7 ildir məhkəmələrin rüşvətə işləyir. Bunu hamı bilir, bütün Azərbaycan bilir ki, məhkəmə rüşvətə işləyir. Düzgün baxmadı, pul vermədim. Niyə verməliyəm? Qanunudur. Qanun ekspertiza elədi, çıxartdı, saxta arayışla. Ev arqı satqı olub, onu qüvvədə saxladı. Hal-hazırda polis baxır. 50 minlik, 60 minlik ev idi. 24 minə güya mən satmışam. Kimə satmışam? Bir ləzgiyə, ləzginlə də qalmışam. Kim satıb? Dudur, bax. Axtar, tapın, görün, mən satmışam mı 24 minə? Gəldi polisdə izahat verdi. Neçə ildə hələ birinci səfərdir polis bunu tapdı, gətdi. Bir dənə məhkəmə bunun üzünü görmədi. Gəldi, dedi, yox, ev satmayıblar. 5 min xalaya vermişəm, 19 min qaytarıb İbrahimin özünə vermişəm. Bu cinayətin üstünə qədər bunun şəkili mən görərdim, tapı çıxardırım. Yekə arvad. Adına krasnikdə şəkil çıxardıram. Belə evdir. Bu evi kim satardı 24 minə, 50 minli evi remont edib? Mən dəli idim. Usta işləyirdi, dədəsi evimizdə gəlib. Ma ev remont edirdi, həm də deyir ki, sağ kredit pul düzədim, düzəməli, divdən elə bu remontu. Evdə yaşamıram, mən həmişə kirədə ev qalan ev idi. Rusiyada olurdu, Azərbaycanda yaşamırdı. 2012-ci ildən də gəlmişəm, müraciət edirəm. Zaqran pasportlarımız da buradadır. Gəldiyim günə, bugünkü günü ma deyirlər, müddət ötürürsən. Mən ötürməmişəm müddəti. 2012-dən müraciət edirəm. Baxmadılar. Bugünkü gündə deyirmi, müddət ötürürsən? Ötürmüşəm yaxşı. Və evin mənimsənməyi, kiminsə də evini küllü miqdarda puldur, evdir mənimsənməyi. Üzgün baxsın, gələ duzluğa. 178-ci maddə ilə, üçün maddələr də örgəmişəm. Mən beysabat onunla maddə örgənirəm. 178-ci maddə ilə açsın cinayət üçün, gələ duzluğla baxsın, tutsun da bunu. Nə qədər olar, niyə kirədə qalmalıyam mən büyük? Mənim uşaqlarım havada qalıblar. Mənim qızım uşağı öldü, aralıqda boşandı, qaynana öldü, söz-söhbət yarandı, qoğladı. Dedi, nə qədər dedim, öyle gibi deyilirsin, sən məhkəmə qutarmır. Budur, daş qucaqlayın, mənim balam.